Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Şuşa-Xankəndi yolunda keçirilən etiraz aksiyaları artıq bir sutkadır ki, davam edir. Ötən gün səhər saatlarından başlayan aksiya gecə boyu davam edib. Hazırda aksiya iştirakçılarının sayı artmaqdadır və paytaxt Bakıdan aksiyanın keçirildiyi Şuşa-Xankəndi yoluna ictimai fəalların axını başlayıb. Azərbaycanda yaşayan aksiya türklərinin bir nümayəndəsi olaraq gəlmişi bugünkü aksiyaya dəstək amaçlı. Bugün gecə saat 4-də Azərbaycanın idmançıları, idman federasiyaları, rəhbərləri və dünyaca tanınmış idmançılar gəlib qoşulduq bugünkü aksiyaya. 2 gündür başlayan aksiyaya idmançılar da özlərində bir mənəvi borç bildirər ki, gəlib öz dəstəklərini göstərsinlər, öz mənəvi borçlarını yerinə yetirsinlər. Aksiya iştirakçıları Volkov cavab ver, ekoloji terrora son şüarlarını səsləndirir. Etirazçılar Qarabağ İqtisadi rayonunun bəzi ərazilərində müvəqqəti yerləşdirilmiş Rusiya sülhməramlı qüvvələrinin komandanı general-mayor Andrey Volkov əraziyə gələnə qədər etirazlarını davam etdirəcəklərini bildiriblər. İndiyə qədər biz Volkovdan heç bir cavab almamışıq. Biz bu trassanı bağlamamışıq. Trassı Rus sülh məramlı qüvvələri bağlayıblar bizi içəri qoymamaq üçün və bizim ekologları qoymamaq üçün. Qeyd edək ki, Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası azərbaycanlı aktivistlər və ekoloji üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ İqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir.